Salam, hoş gördük dostlar. Bugün sizinle birlikte 4. sinif həyat bilgisi dərsliyindən təbii zonalar mövzusuna bağlı kiçik bir fəaliyyət reallaşdıracağıq. Siz bilirsiniz ki, yer üzündə rütubət və istilik fərqli, qeyri-bərabər şəkildə paylaşıbdır. Buna görə də müxtəlif təbii zonalar yaranır. Bu təbii zonalarla bağlı artıq dərsliyinizdə müəyyən məlumat əldə etmişsiniz. Bizim fəaliyyətimiz isə bizə verilən şəkilləri bu təbii zonalara görə qruplaşdırmaqdan ibarət olacaq. Beləliklə, dostlar, bu şəkilləri siz, onu da qeyd edim ki, videonun altındakı linkdən asanlıqla əldə edib istifadə edə bilərsiniz. Və biz fəaliyyətimizə başlayaq. Beləliklə, gəlin əvvəlcə səhra təbii zonasında yaşayan canlıları şəkillərini seçməyə çalışaq. Əvvəlcə qeyd edək, səhrada demək əsas xüsusiyyətlər nədir? Bilirsiniz ki, səhrada rütubət azdır və quraqlıqdır. Mən əminəm ki, siz səhrada yaşayan bəzi heyvanları artıq tanıyırsınız. Çünki ötən ilki həyat bilgisi dərsində də bu belə bir bölgə əsasında biz bir fəaliyyət reallaşdırmışdıq. Bizə verilən şəkillər arasında, baxın, dəvənin şəkli var. Əminəm ki, siz dəvənin səhrada yaşadığını bilirsiniz. Suya çox davamlı, dözümlü bir canlıdır. Bundan başqa fil şəkli var verilən şəkillər arasında. Onu da şəkilini yapışdırırıq. Və səhrada çox geniş yayılmış canlılardan biri də ilanlardır. Əlbəttə, sizdə belə bir sual yarana bilər ki, başqa yerlərdə də, başqa təbii zonalarda da ilanlara rast gəlmək mümkündür. Bəli, müxtəlif təbii zonalarda ilanların müxtəlif növləri yayılıbdır. Səhrada yaşayan canlılar arasında da ilanlar geniş yayılıblar. İkinci təbii zona kimi biz savannanı götürə bilərik sizinlə. Dostlar, savannalar əsas xüsusiyyəti burada yağışlığın və quraqlığın bir-birini əvəz etməsidir. Bunu biz qeyd edirik. Savana ilə bağlı daha bir məlumat kimi sizə qeyd edə bilərəm ki, burada otlar çox hündür şəkildə yetişir və üstə gəl savannada ən geniş yayılmış ağaclardan biri də baobab ağacıdır. O ki, qaldı heyvanlara, savannada yaşayan heyvanlardan, baxın, burada bizə verilən şəkillərdən zürafə, savannada ən çox rast gəlinən canlılardan biridir. Şəkilini yapışdırıb adını qeyd edirik. Dəvə quşu, burada savannada çox təsadüf olunan canlılardan biridir. Və begemot. Canlıya da savannada çox rast gəlinir. Dostlar, daha bir təbii zona kimi biz tundranı götürə bilərik. Gəlin, verilmiş şəkillər arasında tundrada yaşayan canlıların şəkillərini də seçək. Tundranın yayı çox qısa olur, soyuq olur. Hətta yayda qar əlsə belə havalar çox soyuq olur və tundrada yaşayan canlılar arasında, baxın, burada şimal tülküsünün şəkli var. Burada tundranın xüsusiyyətlərindən bir neçəsini qeyd edək. Yayı çox qısa olur. Soyuq olur. Şimal tülküsündən başqa biz burada şimal maralı da şəklini görürük. Bu da tundrada çox geniş yayılmış canlılardan biridir. Adını da qeyd etdik. Və qütb bayquşu. Onu da şəklini yapışdıraq və adını qeyd edək. Dostlar, bizdə bir şəkil qaldı burada. Dostlar, bizim bir şəklimiz qaldı. Bu da ağ ayıdır. Bu ağ ayı Antarktidada yaşayır. Mən bilərəkdən bu şəkli yapışdırmayacağım və istəyirəm ki, siz Antarktidada yaşayan canlıları özünüz araşdırasınız və şəkillərini özünüz seçib yapışdıra biləsiniz. Nəzərinizə çatdırım ki, sizinlə birlikdə tundra
savanna və səhrada yaşayan canlıları bu şəkildə qruplaşdırdıq. Hər təbii zonanın özünə aid xüsusiyyətlərini qeyd etdik. Siz bu fəaliyyəti davam etdirə bilərsiniz və yeni məlumatlar əldə edərək fəaliyyəti biraz da genişləndirmək imkanınız olacaq. Mən sizə bu işinizdə uğurlar arzulayıram və nəzərinizə çatdırıram ki, sizinlə birlikdə həyat biliksi dərsliyin müəlliflərindən biri Nərgiz Cabbarlı idi. Görüşənə dək.